Ə dostlar salam. Bu gün Gallus yeni tipli sayğaclarda o NFC ilə olan kartı yaxınlaşdırırsan özü yükləyir. Bir problemi sizdən bölüşəcəyik. Yəni biz bunu həll etdik. Həll yolunu YouTube-a yerləşdiririk ki, kimsə bundan bəhrələnsin. Və onu da qeyd eləyeyim ki, mən özüm Azərqaz işçisi deyiləm. Bu hadisə başımıza gəlibdir. Çəkib YouTube-a qoyuruq ki, bir də deyirəm, insanlar bundan faydalansınlar və mütləq ki, yəni kiminkisə işdən yarazdısa bu videonu kanalımıza abunə olun. Çünki sizin kanalımıza abunə olmanız bu tipli videolara dəstək göstərir. Yəni insanlar da ki, baxıb öz problemini qısa zamanda həll edirlər. Deməli, problem necə oldu? Biz bunu necə həll etdik? İlk növbədə qeyd edeyim ki, yəni yeni tipli sayğazlar deyəndə an sayğazlar düşünülür. Bax bu sayğat deməli Qaldus P G4T tepli. E, deməli bu sayğazda nə olmuşdu? Eee biz, e, demə karta pul yüklədik. E, bu yumru istəyə Azərqaz yazılan yerə yaxınlaşdırırsan, e, demə karta ki yüklənsin. E, Yüktəməni necə eləyirdik? Deməli gəlirik X8 düyməsini basıb saxlayırıq. Hə, e, deməli X8-ə gətiririk. Ondan sonra göy düyməni sıxıb saxlayırıq və X8 yazısı yanıp sönür orda. Bəli, ondan sonra deməli biz barmağımızı düymədən çəkirik və o yumru hissəyə kartımızı yaxınlaşdırırıq, dairəvi hissəyə. Bəli, bu zaman tez-tez yanıp sönür ekran və bu ödənişin sayğaza uğurla yükləndiyini bildirir və orada yazdırır ki, new credit added. Bundan sonra biz kartımızı oradan çəkməliyik. Amma biz kartımızı bu yazı yazılmadan çəkdik. Və nəticədə nə oldu? E, Deməli, nəticədə e, bizim e, kartımızdakı məbləğ çıxdı, düzdür, yükləndiyi yan yəni, sayğaca. Biz həmin məbləği istifadə etdik. Amma kart özünü boşaltmadı. Və e, biz də həmin vaxt bunun fərqinə varmamışıq. Qısası, həmin yüklədiyimiz e, qaz e, 10-15 gün sonra qutulardan sonra yaxınlaşdıq terminala ki, biz balansımızı artıraq və orada yazı gəldi ki, "Yo, sizin kartınızda pul var." ə gedin bunu təkrar, gedin bunu boşaldın. Biz də sağaza gəlib yaxınlaşdırırıq deyək yo, kartın içində pul yoxdur. Yəni qısası həmin o yazı yazılmadan, yəni o məbləğin tam yüklənməsini gözləmədən çəkdiyimizdən bu problem baş veribdir. Və biz deməli bilmədik nəyə, çünki karta yükləyənmirik. 185 çağırma mərkəzindən zəng etdik, orada sağazlar bölümünü seçdik. Sofet məmisi 2 idi. Orda qardaş bizdən deməli sayğaza yaxınlaşmamızı kartla bərabər xahiş etdi. Orda bəzi bizdən informasiyaları aldı. Bu informasiiyalar hansılar idi? Mən deyim sizə. Deməli, orada bizdən deməli X2, va ekrana göstərərəm. X2-nin şəklini bizdən istədi, ordakı informasiyanı istədi. X1-i istədi, X0-ı istədi, XB-ni istədi. Bir də XA-nı istədi. Bəli. Bunları biz o qadaşa məlumat verəndən sonra o dedi ki, bunlar hamısını şəklin çəkirsiniz. Yəni XA, XB, X0, X1 və X2. Bundan sonra deməli yaxınlaşırsınız asan komunala, şəxsi vəsqələndən bir yerdə, eyni zamanda sayğacın kartlan bir yerdə məsələni həll edəcəklər. Bəli, biz getdik ora bu sayğazın şəkillərini asan xidmətdə foto bölməsində çıxartmağımızı istədilər. Orda onu çıxadıb gətirdik. Smart kartın bağlı bir sayğazla bağlı bizə bir ərizə formu doldurdular. Ondan sonra kartı bizə təqdim etdilər ki, indi gedin bunun balansını artırın. Yəni orada karta müdaxilə etdilər, nəsə indi onu yadıma deyil, nə etdilərini özləri eldilər. Yaxınlaşdıq biz də terminala, balansı artırdıq, təkrar onlara qayıtdıq və onlar yenə də bir işləmələdilər. Su kartı bizə qaytardılar ki, yəni gəlib yükləyə bilərsiz artıq. Və biz də problemsiz gəldik, bunu yüklədik. Qeyd edirəm ki, biz e, kirə qaldığımız evdir. Yəni soruşdur ki, e, yəni belə bir necə deyim, yəni bu sağaz bizim adımıza deyil. E, biz gəlsək olarmı? Onlar dedilər ki, ə, problem deyil, yaxınaça bilərsiz ki, həqiqətən də problem olmadı. Yəni qısa zamanda məsələ həll olundu.